Bəzi məlumatlara görə Nikol Paşinyan və onun xain rejiminin nümayəndələri Ermənistanın Ararat bölgəsinin Tiqranaşen qəsəbəsinə daimi və ya müvəqqəti yaşamaq üçün köçürülməni gizli şəkildə qadağan ediblər. Konkret az erməni mətbuatına istinadən xəbər verir ki, bu fikirləri xalq hərəkatının fəallarının olan Mikə Badalyan səsləndirib. O bildirib ki, son bir neçə gün ərzində Ermənistan mediası Nikol Paşinyan rejiminin Kərki kəndi də daxil olmaqla Azərbaycan tərəfinə bir sıra ərazilərin güzəştə gediləcəyini fəal müzakirə edir. Badalyan vurğulayıb ki, Paşinyanın satqın əlaltıları, o cümlədən onlara bağlı bir çox məşhur Telegram kanalları yayılan bu məlumatları inadlı inkar edirlər.